Tələbin artması ilə neft qiymətləri yüksəlməkdə davam edir. Brent nefti hazırda 74 dollardan baha satılır. Birləşmiş Ştatlar xam neftinin qiyməti isə 72 dolların ətrafındadır. Ekspertlər Brent neftinin qiymətinin 80 dollara çatacağını proqnozlaşdırırlar. Dünyada virusa qarşı vaksinasiya prosesinin sürətlənməsi və yoluxma sayının azalması ilə Avropa ölkələri və Birləşmiş Ştatlar da daxil olmaqla bir çox bölgədə məhdudiyyətlər aradan qaldırılmağa başlandı. Qlobal iqtisadiyyat epidemiyanın mənfi təsirlərindən qurtulmaq başladıqca neft tələbatı da bərpa prosesinə qədəm qoydu. OPEC Plus ölkələrinin nizamlanan tədarük siyasətinin təsiri ilə neft qiymətlərinin tənzimlənməsi neft şirkətlərinin balans hesabatlarına da müsbət təsir göstərdi. Şirkətlərin səhmləri və bazar dəyərləri ilə bağlı məlumatlara görə neft nəhənglərinin ümumi mənfəəti bu ilin ilk rübündə 46,5 milyard dollar olub. Bir tərəfdən koronavirusla bağlı məhdudiyyətlərin yumşaldılması, digər tərəfdən OPEC Plus'un yeni formatta hasilatın azaldılması ilə bağlı qəbul etdiyi qərarlar, eyni zamanda keçən ilki kəskin qiymət enişindən sonra Amerika Birləşmiş Ştatlarında şiş texnologiyalar üzərindən neft hasilatının həcminin azalması və ən əsas səbəb kimi sözsüz ki, biz artan pul kütləsini qeyd etməliyik. Belə ki, yalnız federal ehtiyatlar sistemi tərəfindən 10 trilyon dollar əlavə pul kütləsinin emisiya edilməsi sözsüz ki, neftə aparıcı ehtiyat aktivlərindən biri kimi tələbin artmasını qaçılmaz edirdi. Dünya bazarında Azerlight markalı neft qiymətinin artımı Azərbaycan bazarına da təsirsiz ötüşməyib. Azərbaycan neftinin bir bareli 77 dollara yaxın olub. Beynəlxalq Enerji Agentliyinin neft bazarına dair aylıq hesabatına görə qlobal neft tələbatı gələn ilin sonunda koronavirustan əvvəlki səviyyəyə qayıdacaq və bu ilə nisbətən sutqada 3,1 milyon barel artacaq.